Yayın gözəl kombinləriylə sizinlə yeməz xanımlar. Bahar 2024 podiumda təqdim olunur. Köynək ayrıdır, şalvar ayrıdır, kombin etmişəm. Belə bir zövqlü totulluqlar yaradırıq. Əlavə üstlər də var, pencək olsun. Daha sonra gödəkçələr də var. Mən isə sizə tək şalvar və koftalar təqdim edirəm. Belə bir gözəl köynəklər pambıq materialda, cins pambıq şalvarlarla. Şalvarlarımız streç tərkiblidir. Və belə bir gözəl üpək atlas köynək, toprak tonlarda şalvarla kombin etdim. Təqdim olunan giyimlərimiz 42-50 ölçü aralığındadır hal-hazırda. İlk təqdim etdiyim köynəyimiz 100% pambıqdandır. Piyana markası, belə bir göy-bəyaz zolaqlarla, klasik hər zaman olan və ağ belə bir yaxalıqla. 42-50 ölçü aralığındadır, 95 manat qiymətidir. Onun şalvarı, ayrı bir şalvar, tək detal kimi istifadə edə bilərsiniz. İstənilən bir gözəl üst seçə bilərsiniz. Maykalar belə burada çox gözəl görünəcək. 100 manat qiymətidir. 42-50 ölçü aralığında Palazzo İspanyol model. Belə bir gözəl şalvar modelimizi sizə təqdim etdim. Daha sonra belə bir gözəl köynəyimiz gəlib ki, 42-dən 50-yə qədər və 50-dən 60-a qədər ölçülərlə iki ölçü boyu, ikisi də bu tikimizdədir. Yenə də pambıq zolaqlı belə bir göy mavi gözəl köynəkdir. Qol petlə ilə qısalır, yığılır, qısaltmaq olur qolu. Və bir tərəfdə də bışıfka belə bir aplikasiya qaşlarla işləmə var. Kombin etmişəm belə bir şalvarla. Şalvarı dəyişə bilərsiniz. Tünd göy, bəyaz rəngini dəyişmək olar. Mən isə əlimizdə olan belə bir pambıq cins şalvarla kombin etdim. 42-50 ölçü aralığındadır şalvarımız. Qiyməti 100 manatdır. Daha sonra sizə təqdim edim az öncə izlədiyiniz gözəl köynəyimizi. Köynəyimizin ipək atlas materialıdır. 42-50 ölçü aralığındadır. Qiyməti 100 manatdır. Düymələr də qızılı düymələrlə dekor olunub. İstəsəz şalvarla və yaxud da ətəklə də kombin edə bilərsiniz. Mən isə bugün şalvarlarla təqdim edirəm. Şalvarımız pambıq materialdır. Bel korset formasında beli yığır və streç tərkibli belə bir pambıq gözəl şalvardır. Yuyulan zaman paltar yuyanda istifadə edə bilərsiniz. Rənglər dəyişmir, keyfiyyət itmir. Yüksək keyfiyyət, zövqlü kolleksiya. Və bu şalvarın da qiyməti 90 manatdır. Beləliklə, əziz xanımlar, gözəl kolleksiyalar, zövqlü kombinlərlə hər birinizi podiuma dəvət edirəm.